Qanunsuz və təhlükəli fəaliyyət separatçıların öz başına görəcəyi iş deyil. Burada Rusiya sülh məramlarının havadarlığı, bəlkə də birbaşa rolu və təlimat var. Separatçı ermənilər Qarabağdakı Rus sülh məramlarının məsuliyyət zonasına daxil yollarda yeni nəzarət məntəqələri yaratmaq niyyətində düşüblər. Özünü dırnaqarası Qarabağ polisinin rəisi kimi təqdim edən separatçı Artyom Artunyan Şuşa-Xankəndi magistral yolunda, həmçinin Xankəndi-Şuşa-Kənd nəzarət keçid məntəqəsində olub. İddia edilib ki, Qarabağda Azərbaycan tərəfinin müşahidəsi altında düşən ərazilərin monitoringinin gücləndirilməsi planlaşdırılır. Bundan əvvəl isə Rus sülh məramlarının yaratdığı şəraitdən istifadə edərək Xankəndiyə qayıdan və separatçı fəaliyyətlərini davam etdirən Qondarma Dırnaqarası Daxili İşlər Naziri Karen Sarkisyanın əmri ilə Şuşa-Kənd, Dağıyurt, Qırmızı Bazar yolu üzərində quraşdırılmış dırnaqarası polis nəzarət buraxılış məntəqəsində növbətçilik gücləndirilib. Heç şübhəsiz Ermənistanın birbaşa dəstəyi ilə həyata keçirilən bu separatçı fəaliyyət 10 noyabr 2020-ci il bəyanatına ziddir və növbəti münaqişə ocağının yaranmasına xidmət edir. Bu isə bölgədə antiterror əməliyyatı keçirmək üçün Azərbaycana imkan verir. Ağ Partiya sədri Tural Abbaslı Şərqə bildirib ki, bu cür qanunsuz və təhlükəli fəaliyyət separatçıların öz başına görəcəyi iş deyil. Partiya rəhbərinin fikrincə burada Rusiya sülh məramlarının havadarlığı bəlkə də birbaşa rolu və təlimatı var. Rusiya özünün regionda qalmasını əbədiləşdirmək üçün bölgədəki konfliktin tam həllində maraqlı deyil. Əksinə, qondarma rejiminin dörd öküntülərinə dəstək o anlama gəlir ki, Moskva mövcud problemin daha da mürəkkəb hal almasına maraqlıdır. Kreml artıq bitmiş və məhv olmuş bir rejimin qalıqlarından yenidən nəsə düzəldərək Azərbaycana qarşı təhdid yaratmaq istəyir. Özü isə sülh göyərçinin rolunda çıxış etmək həvəsindədir. Əlbəttə, buna qətiyyən imkan vermək olmaz. Konkret mövqeyimizi ortaya qoymalıyıq. Ultimativ qaydada həm Rusiyaya, həm də Ermənistana xəbərdarlıq mesajı verilməlidir. Beynəlxalq təşkilatlar separatçıların addımları ilə bağlı məlumatlandırılmalıdır. Əgər bu cür təxribatçı addımlar davamlı olarsa, Azərbaycan ordusu dərhal Qarabağda antiterror başlatmalıdır. Tural Abbaslı vurğulayıb ki, 1989-cu ilin hadisələrinin təkrarlanmasına yol verməməliyik. O vaxtı da ermənilər buna bənzər hərəkət edirdilər. Xankəndinə gedən yollara nəzarəti ələ keçirirdilər, azərbaycanlıları sıxışdırırdılar. Görünür, ermənilər müharibənin acı nəticələrini unutduqca yenidən dirçəlməyə cəhd göstərirlər. 44 günü düşmənə yenidən xatırlatmalıyıq. Sadəcə siyasi yollarla deyil, hərbi vasitələrlə də mövqeyimizi təkrarlamalıyıq. Bu alarmız qondarma erməni postlarını separatçılarla birgə məhv etməlidir.